Ambassador Richard Kozlarić, thank you very much for talking to us today. The Central Election Merkezi Seçki Komissiyası Azərbaycanda fevralın 7-sində keçirilən növbədən kənar prezident seçkilərində seçici fəallığının 76,73% təşkil etdiyini bildirib. Bununla prezident Əliyev 5-ci prezidentlik müddətinə doğru gedir. Azərbaycan Mərkəzi Seçki Komissiyasının məlumatına görə hazırki prezident İlham Əliyev səslərin 92%-dən çoxunu toplayaraq böyük səs çoxluğu ilə liderdir. Müstəqil müşahidəçilər azad mediyaya və müxalifətə qarşı təzyiqlər fonunda səs vermənin qeyri-demokratik və ədalətsiz olduğunu deyərək tənqid ediblər. Seçkiləri nəticələri ilə bağlı sizin fikirləriniz nədən ibarətdir? What are your thoughts on the election results? Well, first of all, thanks for asking. I'm a little far removed to be able to have any first-hand. İlk öncə soruşduğunuz üçün təşəkkür edirəm. Baxmayaraq ki, mən 1995-ci ildən seçkiləri izləyirəm və müşahidə edirəm. Mən ilk əldən məlumat almaqdan bir qədər uzağam. Bir qədər əvvəl ATƏT-in müşahidə missiyasının ilkin hesabatını da oxudum və onların nə demək istəyişlərini başa düşürəm. Amma mənim ümumi reaksiyam odur ki, bunların heç birində sürpriz yoxdur. Bu seçkilər əvvəlki seçkilər kimi idi. Onlar nə azad, nə də ədalətli idi. Prezident Əliyevə rəqib olduqları iddia edilən namizədlər, gözlədiyiniz kimi, müxalifət namizədləri olaraq nə proqram irəli sürdülər, nə də prezidenti tənqid etdilər. Müşahidə edə bildiyim qədər, səsvermədə karusellə bağlı problem, birdən çox bültenin seçki qutularına doldurulması, hökumət müşahidəçilərinin, müstəqil müşahidəçilərinin seçki məntəqələrinə getməsinə mani olması, çox olmasa da, amma insanların seçki məntəqələrinə gedib seçkiləri müşahidə etməyə çalışdıqları vaxt internetin kəsilməsi barədə məlumat verilib. Beləliklə, mənim qənaətim budur ki, burada heç bir sürpriz yoxdur. Prezident Əliyevin qalib gələcəyi əvvəldən müəyyən edilmişdi. Məncə, yeganə sual o idi ki, neçə faizlə? Bilirsiniz, 90%-dən yuxarı göstərici mənim gözlədiyim kimi idi. Çünki İlham Əliyevin prezident kimi əlavə müddətinin təsdiqlənməsi üçün hökumətə bu lazım idi. Above 90% is what I would have expected, just because that's what the government would need to basically ratify an additional term of, for Ilham Aliyev as president. Ambassador Kozlarić, how do you think? Sizin fikrinizcə seçkilərin nəticələri Azərbaycanın qərb tərəfdaşları, xüsusilə də ABŞ-la münasibətlərinə necə təsir edəcək? İki ölkə hansı sahələrdə əməkdaşlığı davam etdirəcək? Birləşmiş Ştatlar Azərbaycanda demokratiya dəstəyini artıracaqmı? ABŞ Azərbaycanla Ermənistan arasında sülh prosesində fəal rol oynamağa davam edəcəkmi? Azərbaycan and Armenia. Yeah, two separate questions there about promoting democracy. Historically, the U.S. has, through its support of. Bilirsiniz, burada iki ayrı məsələ var. Bildiyiniz kimi, tarixən demokratiyanı təbliğ edən Birləşmiş Ştatlar müstəqil media və siyasi fikirlərin geniş şəkildə ifadə edilməsinə dəstək verməklə Azərbaycan xalqının demokratiya axtarışında ona dəstək olub. İndi də davam edib etməyəcəyini mən bilmirəm. Amma o dərəcədə ki, bizə imkan verilir. Təəssüf ki, seçkilər öncəsi ABŞ-ın Beynəlxalq İnkişaf Agentliyinin Azərbaycandakı fəaliyyətinə, o cümlədən müstəqil media və demokratiyaya dəstək verməklə bağlı ciddi şəkildə etirazlarını bildirdi. Bu baxımdan bu o qədər də yaxşı görünmür. Buna görə də düşünürəm ki, bu həqiqətən Azərbaycanın demokratiyaya dəstək fəaliyyətlərimizin davam etdirilməsinə razı olub-olmamasından asılıdır. More generally, particularly on the peace process, I think the U.S. Bütövlükdə, xüsusilə də sülh prosesi ilə bağlı düşünürəm ki, ABŞ-ın siyasəti davamlı və uzun müddətli sülhə nail olmaq üçün Ermənistan və Azərbaycana dəstəyini davam etdirməkdən ibarət olacaq. Bu da Bakı və Yerevanın ABŞ-ın bu rolu oynaya biləcəyi məsələsində razılaşmasından asılıdır. Beləliklə, qısa müddətdə mənim gözləntilərim odur ki, Birləşmiş Ştatların diqqətinin çox hissəsi sülh prosesini dəstəkləməyə yönələcək.
Yaxın Şərqdə gərginliyin artması və İranın da iştirakı ilə daha geniş münaqişə ehtimalı ilə bağlı narahatlıqlar artmaqdadır. Azərbaycan İranla qonşudur və İsraillə yaxşı münasibətlərə malikdir. Regionda geosiyasi vəziyyət və Azərbaycanın Cənubi Qafqazda rolu haqqında nə düşünürsünüz? Well, it's a complicated geopolitical situation for the reasons that you just laid out. I mean, there already were challenges in Azerbaijan. Bəli, indi qeyd etdiyiniz səbəblərə görə mürəkkəb geosiyasi vəziyyətdir. Demək istədiyim odur ki, Azərbaycanın artıq İranla münasibətlərində problemlər var idi. Və İsraillə Həməs arasında müharibə ilə bu problemlər daha da kəskinləşdi. Ona görə də hesab edirəm ki, Azərbaycanın Ermənistanla münasibətlərindəki problemləri, xüsusən də nəqliyyat marşrutları ilə bağlı problemləri həll etmək çox olduqca çətin olacaq. Çünki İran Azərbaycanla Naxçıvan arasında Ermənistandan keçən istənilən nəqliyyat marşrutuna şübhə ilə yanaşacaq. Bunu çox açıq şəkildə bildirirlər. Buna görə də Azərbaycan çox, olduqca çox çətin vəziyyətdədir. And so for Azerbaijan, it's in a very, very difficult position, as you say. It supported Israel in the past, continues to support Israel, and yet has a neighbor to the south that. Sizin dediğiniz kimi, Azerbaycan əvvəllər İsraili dəstəkləyib və indi də İsraili dəstəkləməkdədir. Amma onun cənubda Azerbaycanla İsrail arasındakı münasibətlərə qarşı çıxan qonşusu var. Mən bunun hara getdiyini dəqiqləyə bilmərəm. Qırmızı dəniz bölgəsində ABŞ və Husilər arasında baş verənləri izlədiksə, ABŞ və İran arasında hər hansı birbaşa münaqişənin qarşısını almaq üçün real səy göstərildiyini bilirəm. Lakin bilirsiniz ki, bu çox qeyri-müəyyən və proqnozlaşdırılması çox mürəkkəb olan bir mühitdir. That is a very uncertain and very difficult environment to predict. Bəzi müşahidəçilər Azərbaycanın Rusiyanın təsir dairəsinə düşməsindən narahatlıqlarını bildirirlər. Rusiyanın Ukraynaya müdaxiləsindən sonra bir sıra müşahidəçilər Moskvanın Cənubi Qafqazda təsirinin azaldığı fikrini irəli sürürdülər. Bununla belə bəzi ekspertlərin fikrincə Rusiya Cənubi Qafqazda öz təsirini hələ də saxlaya bilir. Siz bu barədə nə düşünürsünüz? Well, I think that Azerbaijan made a choice going back to 2015 to become more closely aligned with Russia because it saw its relationship with both the EU and the US. Mən hesab edirəm ki, bu gün Azərbaycan 2015-ci ilə qayıdaraq Rusiya ilə daha sıx əməkdaşlıq lehinə seçim edib. Çünki Azərbaycan Avropa və ABŞ-ın demokratiya və insan haqları ilə bağlı irəli sürdüyü tələblərin həm Avropa İttifaqı, həm də ABŞ-la münasibətlərinə təsir etdiyini gördü. Buna görə də mən hesab edirəm ki, Rusiya ilə münasibətlər əslində Ukraynaya hərbi müdaxilədən əvvəl yaxşılaşmağa başlayıb. Mən Rusiyanın təkcə Cənubi Qafqazda deyil, xüsusən də Azərbaycanda təsirinin güclü olaraq qalacağını deyənlərin tərəfindəyəm. Bu mənim qiymətləndirməmdir. Mən inanmıram ki, Rusiya 2025-ci ildə Azərbaycanda olan sülh məramlarını çıxaracaq. Mən eləcə də Rusiyanın Ermənistanda baş verənlər üzərində təsirinin əl çəkəcəyini düşünmürəm. Ona görə də Rusiyanın təsirinin davam edəcəyini düşünürəm. Russia will withdraw its peacekeepers who are still present in Azerbaijan in 2025. And I don't think that Russia is going to give up on influencing what is going on in Armenia. So I think Russia's influence is there to stay. It will be asserted in different ways, perhaps as relations between Azerbaijan and. Ola bilsin ki, seçkidən sonrakı dövrdə Azərbaycanla Rusiya arasındakı münasibətlər yaxınlaşdıqca da bu özünü müxtəlif formalarda göstərəcək. Ona görə də hesab edirəm ki, Rusiya həm qlobal miqyasda, həm də regional gücdür. Bu isə Cənubi Qafqazda hər üç ölkənin suverenliyi və onlar arasında sülh münasibətləri ilə bağlı əldə etməyə çalışdığımız bəzi məqsədlərə nail olmasını çətinləşdirəcək. Sovereignty for all three countries in the South Caucasus and peaceful relations between them.